Soska Mehriban Əliyevanın Soska Hər Şeylər Naziri Mikhail Zapparov. Baxın görün gözünün altı ilə mənə necə baxır. Deməli, başlarının üstündə ruhuna saldığım Heydərin portreti, sol tərəfində Sokarın bayrağı, qəşəl geyinirlər, keçinirlər, restoranlarda, nə bilim, banketlərdə, zallarda, saraylarda tədbirlər keçirdirlər, kontraktlar bağlayırlar, Sokarımızı, qızıl yataqlarımızı, neftimizi talan edirlər, dünyaya qaz satırlar. Adını da qoyurlar ki, hər bir Azərbaycan vətəndaşı bundan xeyrini görür. Cəhənnəm, Azərbaycan vətəndaşı haqqını istəmir. Ay arvadı göyçək, ay anası Soska, ay Mikhail Zapparov, sən ki bu Soska Mehribanın bütün pul işlərinə baxsan. Hazı İbrahimi çağırdırın, iynəsini vurun, ondan sonra kimi qayırırsınız qayırın. Mən atılacaq adam deyiləm. Bax, başvursundakı Heydərin ruhuna soğun. Mikhail